Sabah adamlar tökülüşüb gələcəklər. Bugün Bakı Kongres Mərkəzində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin, DOST İnklüziv İnkişaf və Yaradılıq Mərkəzinin və ERES Production'ın birgə əməkdaşlığı çərçivəsində ərsəyə gətirilən Köhnə Çamadanlar filminin qala gecəsi keçirilib. Birinci və ikinci Qarabağ müharibələrindən, tarixi qələbəmizdən bəhs edən filmin təqdimat mərasimində dövlət və hökumət rəsmləri, Milli Məclisin deputatları, qeyri-hökumət təşkilatlarının nümayəndələri, müxtəlif qurumların rəhbər şəxsləri, ictimai xadimlər, vətən müharibəsinin qəhrəmanları və filmdə bəhs edilən hadisələrin şahidləri iştirak ediblər. Tədbiri giriş sözü ilə açan Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev çıxışında filmin ərsəyə gəlməsində hər kəsə təşəkkürünü bildirib və qeyd edib ki, Köhnə Çamadanlar filmi 1-ci Qarabağ müharibəsində yaşanmış acıları əks etdirir. Bu filmin ən önəmli istiqaməti, ən önəmli dəyəri ondan ibarətdir ki, filmdə bizim əlilliyi olan insanlarımız aktyor kimi iştirak edir. Müharibə iştirakçılarımız var. Müharibənin acısını görən insanlarımız var. Həm birinci müharibənin, həm ikinci müharibənin. Və həqiqətən də bir tarixi salnamə xüsusiyyəti daşıyır. Mən Səidə xanıma təşəkkür edirəm. Böyük əziyyət çəkildi. Pərvinə xanıma təşəkkür edirəm. Bütün aktyor heyətinə təşəkkür edirəm. Ssenari müəllifimizə, bəstəkarımıza, quruluşçu rəssama, rejissorlarımıza, prodüserlarımıza. Həqiqətən də böyük əmək sərf edildi və inanıram ki, Azərbaycanda bir gözəl incəsənət nümunəsi yaradıldı. Daha sonra çıxış edən Köhnə Çamadanlar filminin quruluşçu rejissoru Səid Akverdiyeva bildirib ki, bu filmin çəkilməsində məqsəd 1-ci Qarabağ müharibəsində əziyyət çəkmiş qadınların həyatını əks etdirməkdir. O əlavə edib ki, filmdə həm də el obasından didər gün düşən, işgəncələrə məruz qalan, doğmalarını itirən müxtəlif insan obrazları, onların yaşadıqları psixoloji travmalar öz əksini tapıb. Filmdə 44 günlük vətən müharibəsini əks etdirən real müharibə kadrları ilə yanaşı, ön cəbhədən gələn böyük zəfər müjdəsini qürurla qeyd edən Azərbaycan xalqının sevinci xüsusi vurğulanır. Əsas rollarda Respublikanın xalq artistləri Məmməd Səfa Qasımov, Qabil Quliyev, Pərvanə Qurbanova, əməkdar artistlər Gülzar Qurbanova, Şəfəq Əliyeva, Zinfira Əbdülsəmədova və digər tanınmış sənət adamları çəkiliblər. Fuad Sadıqov, Fariz Quliyev, APA TV.